Tarix boyunca sosial həyatdakı təkamül özünü mütəmadi olaraq pul sistemində baş verən dəyişikliklərlə müşahidə edibdir. Məsələn, əvvəllər deyək ki, mübadilə baş verirdi nə üzərindən? İpək, buğda və sair kimi əmtəələr üzərindən. Sonrasında bu dəyişim özünü göstərdi. İlkin pul siyasətindəki deyək köklü innovasiya oldu. Bu əmtəələrin qızıl, gümüş kimi qiymətli metallarla əvəz edilməsi ilə. Sonrasında bu uzun bir periodu əhatə etdi və ondan sonra yeni gələn yenilik, innovasiya pul sistemində kağız əskinazlara keçidlə müşahidə olundu. Bunlardan daha ziyadə yaxın keçmişi nəzərə aldığımız zaman ilkin bizim gördüyümüz, bildiyimiz köklü dəyişim kimi müşahidə etdiyimiz Bitcoin və blockchain texnologiyası üzərindən oldu. Normalda əksəriyyətimiz blockchain texnologiyasını 2008-ci ildə Satoshi Nakamoto'nun belə deyək ki, ilkin versiyada yaratdığı o blockchain'in konseptuallaşması ilə xatırlayır. 2009-cu ildə də ilk olaraq white paper'ını çıxartdılar. Lakin ümumi tarixə nəzər saldığımız zaman blockchain texnologiyası və yaxud elektron pulun istifadəsi ilə əlaqəli müəyyən fərqli versiyalar üzərinə 1990-cı illərin hələ başlarından çalışılırdı. Müəyyən yeni layihələr və s. var idi. Blockchain'i və yaxud deyək Bitcoin'i belə məşhurlaşdıran yaxud digər deyək ki, kriptovalutaları, Bitcoin'dən sonrakilər altcoin'lər deyək, məşhurlaşdıran nə oldu? Birdən əsas onların vəd etdiyi şey nə idi? Bu təbii ki, mərkəziyyətsiz sistemlə bağlı idi. İlk əvvəla bunu onlar vəd edirdilər ki, dövlətlər insanlar üzərində müəyyən məndə kontrol, hegemoniya qururlar mərkəzi banklar vasitəsilə və onlar vəd edirdilər ki, siz bütün pul tranzaksiyalarınızı, yəni qlobal elektron valyuta olaraq Bitcoin-i istifadə edərək reallaşdıracaqsınız. Peer-to-peer olacaq, yəni mənim göndərdiyim qarşıdakı tərəfə gedəcək. Üçüncü hər hansı bir tərəfin oraya müdaxilə etməsinə yaxud deyək ki, müəyyən bir kontrolu etməsinə ehtiyac olmayacaq. Sürətli tranzaksiya olacaq. 7-24 günün hər bir vaxtı biz bunu eləyə biləcəyik. Ondan əlavə daha sürətli və daha az məsrəfli olacaq. Çünki məsələn normalda bir hesabdan başqa bir hesaba, hətta öz hesabınız belə olsa, fərqli bank hesabını istifadə edirsinizsə, əlavə komissiyalar və s. tutulur. Bunun qarşısına keçirdilər və bu kimi şeyləri də önə sürdükləri zaman maraqlı bir konsept idi, yeni valyuta anlayışı idi. Ancaq onların da belə deyim, problem yaşadıkları şey bundan ibarət oldu. Günün elə bugünü götürdüyümüz zaman hansı birimiz Bitcoin'i yaxud başqa bir kriptovalyutanı normal valyuta kimi qəbul edirik? Ən yaxında belə deyim, deyək Ripple-la Amerikanın SEC arasındakı məhkəmədən bunu açıq-aydın müşahidə eləmək olurdu ki, konsept yanılması müşahidə olunur. İnsanlar bu valyutaların heç birisinə normal valyuta kimi yanaşmırlar, əksinə spekulativ naturaya sahib olduqlarına görə belə deyim də alternativ yatırım instrumenti kimi baxırlar, investisiya vasitəsi kimi baxırlar. Belə də baxanda çox normal bir şeydir. Məsələn, deyək ki, mən bugün hər hansı bir 100 min dollar civarında pulu başqa birisinə göndərməliyəm və ona ekvivalent olan Bitcoin miqdarı ilə göndərirəm. Mən pulu göndərdiyim zaman müəyyən bir period keçir və bu perioddan sonra o adama çatır. 5 dəqiqə, 10 dəqiqə, nə qədərsə müddət. Və bu periodda Bitcoin'in qiyməti dəyişə bilər. Və mən 100 min dollar göndərməyi düşündüyüm halda Bitcoin'in qiyməti dəyişdiyi zaman o adam əslində 120 min dollar civarında bir Bitcoin'ə sahib olacaq. Mənim burada etkim ola bilər. Yaxud deyək ki, mən alıcıyam, pulu gözləyirəm, o adam 100 min dollar civarındakı Bitcoin'i mənə göndəribdir. Bitcoin'in qiyməti düşür. Mən artıq o əldə elədiyim Bitcoin'i dəyişdirmək istədiyim zaman daha az bir məbləğə dəyişdirə bilirəm. Belə də olanda bu kimi kriptovalyutalar öz əsas hədəflədikləri valyuta kimi istifadə mexanizmasından çıxmış olurlar. Buna alternativlər təbii ki, sektor yenidir, fərqliliklər axtarılır və həll yolları da axtarılır. Çünki normal bank sisteminin təklif elədiyindən daha optimal bir ödəmə sistemi təklif edilir. Alternativ olaraq stabil coinlər yaranmağa başladı, bazarda görünməyə başladı. Stabil coinlər nədir? Stabil coinlər o deməkdir ki, stabil hər hansı bir ölkənin fiat money dediyimiz, məsələn, hər hansı bir tetheri götürək. Bir tether 1 dollara bərabərdir. Yəni mən buradan hər hansı birisinə, bir şəxsə 100 min dolları göndərəcəkdimsə 100 min
Tether göndermək də eyni şeydir. Əksinə hər hansı bir bank və sair komissiyası ödəməmiş olacağam. Elə olan halda təbii ki, bunu istifadə edərəm. Amma nəyə görə məsələn bu stabil coinlər də o qədər effektiv şəkildə istifadə edilmədi? Çünki onların da təməl problemi pul bazasını göstərməklə əlaqəli oldu. Yəni onlar öz aktiv balanslarında dedikləri qədər o bazara çıxartdıqları Tether qədər dollara sahib olduqlarını isbatlaya bilmirdilər. O şəffaflığı təmin edə bilmədikləri üçün xırda investorlar üçün 10, 20, 15 böyük fərqi olmaya bilər. Amma milyardlarla, milyonlarla tranzaksiyanı gerçəkləşdirən bir adam üçün yəni istərsəməz bu adam güvənməyəcək. Bəlkə birdən bu frauddur, yəni dolandırıcılıq kimi bir şeydir və birdən yox oldu. Bu güvən yox idi. Bazarın özü də maraqlı idi. Fərqli özəl şirkətlər daxil olmağa başladılar. Bu elektron pul qavramı ilə əlaqəli. Bunlardan da məsələn JP Morgan Chase istifadə eləməyə başladı. Yaxud ən çox səs gətirəni məsələn Libranı yəqin ki elə biri adam olmayıb da eşitməsin. İndiki adı dəyişdiriblər deyim. Tamamilə belə baxanda konsept də demək olar ki dəyişdi. Amma çox böyük vəd edən bir instrument idi. Nəyə görə? Çünki Facebook ümumiyyətlə özünün də belə deyək də iddiaları buna ibarət ki, be bold və make impact. Yəni cəsur ol və ümumi dünya üçün müəyyən bir təsirə sahib ol. Bunu da eləmək belə düşünürlər ki, pozitiv impact, yəni pozitiv təsir gücünə sahib olmaq lazımdır. Nə qədər pozitivdir, o müəyyən mənada şübhə altındadır. Yəni biz bilirik ki, bu fərqli siyasi məqsədlər və s. üçün dataların verilməsinə əlaqəli böyük skandallar yaşadılar. Lakin dedikləri şey çox gözəl idi. Deyirlər ki, normalda 1.7 milyard dünya əhalisinin bank hesabı yoxdur. Bunların da 55%-i qadındır. Və bu insanlar bank sistemindən, finansal inklüzivlikdən kənarda qalıblar. Dövlət bu insanlara finansal, yəni maliyyə baxımından xidmət göstərə bilmir. Amma bu 1.7 milyard əhalinin 1.1 milyardının mobil telefonu var. Və Facebook'un özünün 2.4 milyardlıq istifadəçi kütləsi var. Və bunlar deyirlər ki, əslində dövlətdən də Çinin WeChat aplikasiyasını örnək göstərərək dəstək almağa çalışdılar. Deyirlər ki, bizim platformalarımız üzərindən Instagram olsun, Facebook, WhatsApp olsun insanlar istifadə edir. Onlar normal hər hansı bir şəkil paylaşmaq, mesaj göndərmək kimi pul da göndərə bilsinlər. Çünki bu Çindəki WeChat aplikasiyası əslində bunu təmin edir. Yəni bir aplikasiyadır, həm ödəniş edirsiniz, həm Instagramınızda, həm WhatsAppınızda, həm də ki Facebook kimi istifadə edirsiniz. Bunlar da onu hədəfləyirdilər və əgər alınsaydı məsələn, hər hansı bir stabil coin'dən daha fərqli idi. Nəyə görə? Çünki böyük bir assosiasiya yaratmışdılar və Libra assosiasiyasına daxil olan şirkətlər Visa, Temasek, ondan sonra Masterpay və s. bu kimi elə bir böyük şirkətlər idi, PayPal və s. daxil idi və onların hər birisi assosiasiyaya daxil olmaq üçün məsələn 10 milyon dollar həcmində pul da ödəməlidirlər. Və bu Tether deyək ki, pul bazasını göstərə bilmirdi. Bunlar neçə libra olacaqdırsa, onun ekvivalentində 20% cash, 80% isə dövlət qısa dönəmli pul bazarına investisiya edilmiş instrumentlərinə qoyulmuş olacaqdı və yəni faktiki olaraq pul bazasını göstərə bilirdilər, güvən də təmin edə bilirdilər, böyük şirkətlər daxil idi və s. Uğurlu bir layihə ola bilərdi. Bizim açımızdan məsələn çox daha sürətli ödəmələr demək idi, daha effektiv ödəmə sistemi idi hətta. Amma dövlətlər buna qarşı çıxdılar. İndi elektron valyuta maraqlı konseptdir, hamıya maraqlı gəlir. Təbii ki, burada əsas maraqlanmalı olan dövlətlərdir. Niyə? Çünki ümumilikdə belə deyək də, dövlətin iqtisadiyyata təsir edə bilməyi üçün iki qol var. Birincisi fiscal policy dediyimiz fiskal siyasət üzərindən, digəri isə monetary policy dediyimiz pul siyasəti üzərindən təsir göstərə bilir. İndi burada düşünək pul siyasəti üzərindən. Pul siyasəti üzərindən müəyyən mənada bu pul, yəni money supply dediyimiz pul miqdarına təsir etməklə müəyyən mənada insanların ödənişlərinə, iqtisadiyyata və s. iqtisadiyyata canlanmanı və s. bunun hesabına eləməyə çalışır. Amma deyək ki, Facebook kimi bir nəhəng bu Libra assosiasiyası vasitəsilə güvənlə təmin etdikdən sonra həmin Libra konseptini əgər reallaşdıra bilsəydi,
O zaman belə baxanda niyə bir neçə vasitə istifadə eləyək, yaxud bankları istifadə eləyək, əlavə komissiyalar ödəyək, amma bir mesaj göndərmək kimi Facebook üzərindən pulumuzu göndərməyək? Təbii ki, insanlar o tərəfə yönələcəkdilər. Elə olanda dövlətin pul üzərindəki gücü, yəni o milli suverenlik müəyyən mənada təhlükə altına girəcəkdir. Ona görə buna qarşı çıxdılar. Əslində əsas qarşı çıxmalı olan bizim kimi dövlətlər idi, amma ona rəğmən belə deyim, məsələn, dönəmin Amerika prezidenti Donald Trump buna ciddi şəkildə qarşı çıxdı. Dedi ki, Facebook ümumilikdə beynəlxalq bank standartlarına uyğun heç bir şeydən keçmədən qlobal bank rolu oynamaq istəyir. Ona görə qəti ciddi qarşı çıxmışdı. Məsələn, Almaniya və Fransanın İqtisadiyyat və Maliyyə nazirləri birgə bəyanatla çıxış etdilər ki, bu ölkələrin milli suverenliyinə göz tikməkdir və ciddi şəkildə Avropada Libranın istifadəsi yol verilməzdir. Və belə də baxanda məsələn çox aydın görmək olur ki, adicə deyək bu 2.4 milyarddan sadəcə 100 milyonu belə istifadə eləsə Libranı, bunun özü bütün Alman bank sistemindən daha böyük həcmdir. Ona görə yəni bu kimi dövlətlərin buna qarşı çıxmağı normal idi. İndi də məsələn o konseptlə əlaqəli mən o vaxt çox həyəcanlanırdım. Çox effektiv bir şey kimi idi. Düzdür, özəl bir şirkət tərəfindən edilməsindən ziyadə dövlətlər tərəfindən edilməsini daha məqbul hesab edirəm. Amma qarşısını aldılar. Müəyyən məndə bu dövlətin belə deyək də qarşı gəlməsini və s. düşündüklərindən bu assosiasiyaya daxil olan böyük şirkətlər çıxdı. Sonra Libranın özünün bu deyək ki komandası var idi ki, hamısı çox keyfiyyətli, yüksək kalibrdə olan insanlar idi və dediklərini eləyə bilsələr böyük şeylərə nail ola bilərdilər. Bu əngəlləndi və indi Libra DM adı ilə hətta Calibranı da məsələn pul qabını da dəyişdilər, Novi etdilər. Daha fərqli konseptdə normal bir stabil coin kimi bazara sürülübdür. Ona görə o əvvəlki belə deyək həyəcanı insanda yaratmır. Amma mənə elə gəlir Amerika hökuməti bundan müəyyən mənada peşmançılıq duya bilər. Çünki ölkələr Mərkəzi Bank elektron valyutası üzərində işləyirdilər. Gedişat o yöndədir və burada pioner deyə biləcəyimiz o first runner advantage-dən yararlanmağı istəyən ölkə Çin idi və buna nail oldu. Necə? Çində zaten insanların əksəriyyətinin bank hesabı var, yaxud bu WeChat tərzində aplikasiyalardan istifadə edirlər. Onlar DCEP dedikləri e-yuan, yəni elektron bu valyutanın çıxara bildilər. Və fərqini belə izah edeyim. Deyək ki, siz hər hansı bir ödəməni Bitcoin vasitəsilə gerçəkləşdirəcəksinizsə, normalda 1 saniyədə Bitcoinlə 5 transaksiya olur. Ethereum'da 7'dir. Libra deyirdi ki, biz 1000 transaksiya gerçəkləşdirə biləcəyik. Yəni daha sürətli. Çinin DCEP'si, yəni Digital Currency Electronic Payments dediyi rəqəmsal valyuta və elektronik ödəmə sistemi 300.000 transaksiya gerçəkləşdirməyi vəd edir. Və əməlli başlı bunu istifadəyə keçiblər. Əvvəl 4 böyük şəhərdə başlatdılar layihəni. Ondan sonra insanlara hətta məsələn siz bu pul hesabını yükləyin, ondan sonra deyək ki, sizə hədiyyə olaraq e-yuan göndərəcək və s. kimi şeylər dedilər və insanlar da yüklədilər. Artıq istifadəyə də keçibdi. Məsələn, fərqli dövlət qurumlarında da artıq insanlara maaş bunun üzərindən ödənilir və qabaqdan da olimpiyadalar gəlir. Bundan da istifadə edəcəklər. Xarici olan insanları da məsələn Çinin valyutasını istifadə etməyə yönləndirə bilərlər. Bir də ondan əlavə deyək ki, Çinin özü də bazarda fərqli, ümumiyyətlə ticarət baxımından böyük həcmə sahib olan işlər görür. İstəyir ixrac olsun, istəyir ixrac olsun. Bu transaksiyaları da öz valyutası üzərindən daha az komissiyalı, daha sürətli edəcəyini vəd edəcəksə, təbii ki, şirkətlərdə maraqlı ola bilər. Yəni bəlkə də zamanında Amerika Libranın qarşısını almamalıydı. Köstək olmaq yerinə əməkdaşlığa cəlb eləsə daha fərqli bir şeylər biz bugün görə bilərdik. Amma ümumilikdə bunu da bir kənara qoyası olsaq, Mərkəzi Bank elektron valyutası konsepti məncə bütün ölkələr üçün qaçınılmaz bir konseptdir. Və bunun üçün zəruri olan şey mütləq kripto valyuta cinsindən, yəni şifrəli tərzdə etmək zəruriyyəti deyil. Çində bunu belə edirlər. Yaxud deyək İsveçdə Ekrona modelini Korda sistemi üzərində qururlar. Amma normalda Mərkəzi Bank elektron valyutaları fərqli 3 kateqoriya üzrə bölünə bilər.
Mənim elmi araşdırmam bu yöndə idi. Biz belə bölmüşdük ki, məsələn, faiz təklif edib etməməsinə görə. Ondan sonra deyək ki, hər hansı bir kriptovalyuta tərzində, yəni distributed ledger technology üzərində yaxud ənənəvi metodla, normal bizim bildiyimiz indiki pulun sadəcə elektronik versiyası. Digər konsepti isə bu elektron valyutanın bir pərakəndə yaxud topdan olması ilə əlaqəli idi. Bu üç böyük kateqoriyanı aydınlaşdırdıqdan sonra indi geriyə qalır ölkələr üzrə bunu necə istifadə eləmək olar. Çünki hər bir ölkənin elektron valyutaya yanaşması bir deyil. Bir də eyni zamanda hər bir ölkənin belə götürək də finansal inklüzivliyi bir deyil. Məsələn, deyək Skandinaviya ölkələrində demək olar ki, əhalinin 100%-nin bank hesabı var. Hətta onlarda mobile pay'dir, Vips'dir, Swiss'dir, bu kimi aplikasiyalar var. Yəni siz məsələn gedib Norveçdə hər hansı bir ödəməni eləyirsinizsə, QR kod gəlir, onun vasitəsilə telefonunuzla yəni edirsiniz. Yaxud Swiss'də mesaj gəlir, bu şəkildə edirsiniz. Bu kimi şeyləri artıq keçiblər. Onlarda bəlkə platformanı maraqlı eləmək üçün birbaşa təklif eləyə bilərlər və eyni zamanda distributed ledger technology istifadə eləyə bilərlər. Amma deyək ki, Kenyada M-Pesa kimi bir şey istifadə edirdilər. Bu da Safaricom'un modeli idi. Onlar normal məsələn kontur göndərən kimi edirlər. Uruguayda da Mərkəzi Bank bir layihə üzərində işlədi. Deməli e-Peso layihəsi. Onlar da tamamilə bunun üzərindən getdilər. Çünki deyək ki, əgər ölkədə finansal inklüzivlik yüksək səviyyədə deyilsə, insanlar da pul göndərməlidirlər. Məsələn, hər hansı bir ucqar rayonda yaşayan Əhməd dayıya sən pul deyək ki, bu şeyini yüklə, ondan sonra kriptovalyuta tərzində bunu oradan yüklə deməkdən ziyadə daha asan olar ki, normal bu adam kontur yükləyə bilir. Kontur yükləyən kimi oraya sadəcə top-up eləyir pulu və bu pulu başqa birisinə yenə kontur kimi yükləyir. Burada da sadəcə şəxsiyyət vəsiqəsi üzərindən tanınma gerçəkləşdirilə bilərdi. Yaxud fərqli bu mobil operatorlar üzərindən yoxlamaq olardı və s. Üstünlüyü bu olacaqdı ki, kriptovalyuta tərəfindən deyək ki, üçüncü bir tərəf olmayacağından siz şifrənizi itirə bilərsiniz, hesabınıza çata bilməyirsiniz. Amma bu tərəfdən sizdə artıq dövlətin zəmanətdə olur ki, sizə biz kömək eləyəcəyik. Yəni birbaşa sizin identity çekiniz reallaşmış olacaq. Bu arada eyni şey Librada da keçərlidir. Onlar da deyirdilər ki, məsələn biz canlı dəstək xidməti də verəcəyik. Yəni normal kriptovalyutadan yaxud stabil coin'dan daha fərqli olacaq konsept. Deməli, gördüyünüz kimi fərqli bir çox versiyalar üzərində işləyib, fərqli bir çox nüansı nəzərə alaraq fərqli modelləri təklif eləmək mümkündür. Azərbaycanda da onlayn ödəmələrlə əlaqəli həm özəl sektorda, həm də Dövləti Mərkəzi Bankda xeyli yeniliklər etməyə çalışırlar. Məncə ən qısa zamanda bu elektron valyuta üzərinə də işlənməlidir və belə deyim, standart düşünülən ilkin kriptovalyuta cinsindən olmalıdır, çətin olacaq, uyğunlaşdırmaq olmayacaqdan ziyadə həqiqətən də fərqli kateqoriyalar üzrə biz bunları daha da əslində mən 3 kriteriyanı verdim. Onların hamısı da ayrılıqda bölünür. Onlar üzərindən də daha düzgün məsələn modeli təklif eləmək mümkün ola bilər. Ümid edirəm ki, qısa zamanda, yəni getdiyimiz yol budur. Oyuna nə qədər erkən girsək, o qədər faydalı ola bilər bizə. Azərbaycanda da və yaxud deyək ki, yaxın bu əhatə ölkələrdə də onlayn şəkildə bu ödəmələrin keçirilməsini sürətləndirmək üçün elektron valyutaya keçid yaxın zamanda müşahidə ediləcək. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.